Biz bilirsiniz niye bu meseleye toxunduq? Bəzi qonşu ölkələrdə də müşahidə aparanda, onların mətbuatını izləyəndə bu cür xəbərlərin şahidi oluruq ki, məhz məktəbdə, universitetdə narkotik satışı həyata keçirilir. Dünyanın fərqli ölkələrində də bu prosesi rahat izləmək mümkündür. Biz istəyirik ki, bu mərhələ Azərbaycan məktəblərinə, universitetlərinə gəlib çıxmasın, çatmasın. Və bu baxımdan sizin və digər adiyyəti qurumların gördüyü işlər nədən ibarətdir? Sırf marifləndirmə xarakterli, yoxsa mütəmadi olaraq gizli formada da olsa məktəblərə, universitetlərə bir nəzarət həyata keçirilir? Siz yaxşı məqamları toxunursunuz məsələ ilə bağlı. Bildirmək istəyirəm ki, biz Daxişlər Nazirinin əməkdaşları olaraq vətəndaşları çağırış elan etdik ki, narkomaniya ilə bağlı mübarizə ümumi vətəndaş borcudur. Hansı ki, vətəndaş polis həmrəyliyi nəticəsində biz bu belə deyək, narkotiklərin qanunsuz dövriyyəsinə və narkomanlıq xəstəliyinə qalib gələ bilərik. Bildirmək istəyirəm ki, bununla bağlı bizim etdiyimiz çağırışlar nəticəsində vətəndaşlar tərəfindən bizim sosial şəbəkələrdə olan hesablarımıza çoxsaylı müraciətlər daxil oldu və həmin müraciətlər əsasında da müvafiq tədbirlər həyata keçirildi. Baxın, polis öz vəzifə borcunu yerinə yetirir. Şəxs tutulur, cinayət məsuliyyətinə cəlb olunur, azadlıqdan məhrum olunur, barəsində məhkəmənin hökmü təyin olunur. Ancaq əsas bir məsələni diqqətinizə çatdırmaq istəyirəm ki, polis əməkdaşları kimi biz həmin şəxsləri tutub cinayət məsuliyyətinə cəlb edilməsində maraqlı deyilik. Əsas məsələ nədən ibarət? Polis əməkdaşı cinayət törətmiş şəxsi tutur, cinayət məsuliyyətinə cəlb olunur. Həmin şəxs yenidən azadlığa çıxdıqdan sonra onun cəmiyyətə qaytarılması məsələsi əsas bizim üçün. Məsələ həmin şəxsin yenidən cəmiyyətə qaytarılması, islah olunması. Əsas məsələ bundan ibarətdir. Bununla bağlı da vətəndaş polis əmrəliyi mövcud olmalıdır və bu məsələ yüksək səviyyədə tənzimlənməsi nəticəsində artıq həmin şəxslər yenidən bu işləri törətməyə bilər. Baxın, bir də əsas məsələ nədən ibarətdir? Bu narkotiklərin satışını təşkil edən şəxslərdə bu narkotikin satışını onları maraqlandıran, cəlb edən əsas məsələ onların pul maraqlarıdır. Yəni maddi tamaq niyyətləridir. Şəxs müəyyən şəxslərlə söhbət edən zaman, tutulmuş şəxslərlə külli miqdar narkotik maddələrin satışını təşkil edən şəxslərlə söhbətlər aparan zaman o bizə bildirir, belə gülünc doğuran bir məsələdir. Bildirir ki, mən televizora baxanda və yaxud da sosial şəbəkələrə baxanda ki, bu şəxslərin tutulmağına öz-özümə fikirləşirdim ki, bunlar necə tutulub? Hansı səhvlərə yol veriblər ki, bu şəxslər tutulub? Ancaq indi dərk edirəm ki, bu polisdən qaçmaq olmaz və bu işlərlə məşğul olmaq olmaz. Bax, buradan elə narkotiklərin satışını təşkil edən şəxslərə buradan xəbərdarlıq edirik, polis əməkdaşları kimi. Bu sahədən indiyə qədər ən iri narkotik tacirləri belə, barəsində film çəkilən belə xarici ölkələrdə nəzarətiyyəsə baxarıq, filmlər çəkilən belə narkotacirlər var. Həmin şəxslərin aqibətinə baxın. Onların heç biri bu sahədən indiyə qədər fayda əldə etməyib. Gec olmadan, cinayət məsuliyyətinə cəlb olmadan bu məsələlərdən uzaq dursunlar və narkotiklərin satışını təşkil edib genofondumuzu zəhərləməsinlər, milli genofondumuza mənfi təsir göstərməsinlər və ümumi şəkildə vətəndaş polis əmrəliyinin nəticəsində elə kütləvi informasiya vasitələrinə dəstəklə biz bu balaya qalib gələ bilərik.